Torpağın hazırki və gələcək sahibləri üçün yeni qaydalar ehtimal ki, aprel ayının sonu üçün tətbiq edilməyə başlanılacaq. Buna dək isə qanun layihənin müzakirəsi siyasi debatlar fonunda parlar. Müxalif deputatlar düşünürlər ki, təşəbbüs kənd təsərrüfatının inkişafına maneçilik törədəcək və bu sahə ilə məşğul olan yüz minlərlə vətəndaşın vəziyyətini də yaxşılaşdırmayacaq. Bu qanun tətbiq edildikdən sonra Gürcüstanda torpağın qiyməti bahalaşacaqmı, yoxsa ucuzlaşacaq? Kənddə yaşayan insanların maddi vəziyyəti yaxşılaşacaqmı, yoxsa yoxmu? Cənab Roman, torpağın qiyməti bahalaşacaq və tənzimlənən bir sahəyə çevriləcək. Eyni zamanda bununla bağlı tam məlumat əldə etmək də mümkün olacaq. Cənab Otar, ola bilsin ki, siz mənim qeyri-dəqiq sualımı ironik olaraq qəbul edirsiniz. Lakin mən yenə də soruşacağım. DNT test aparatını Gürcüstana gətirmisinizmi? Mənim bu sualımı cavablandırın. Bir insanın digərinə torpağı satma azadlığına niyə qarışmaq istəyirsiniz? Yox, əgər siz dünya görüşünə malik avtoritetlər istəyirsinizsə, bunun üçün İlya Cavcavadze var. Niyə onun mətnindən sadəcə bir neçə sitat gətirmişsiniz? Axı bu insan bir insanın digərinə torpaq satma azadlığına hökumətin qarışmamasına böyük bir essə həsr edib. Müzakirə mövzularından biri kənd təsərrüfatı təyinatlı torpaqların təminata götürülməsi ilə bağlı olub. Bugünədək bu proses demək olar ki, hər zaman gecikib və torpaq sahibləri bankdan kredit götürə bilmirlər. Qanun qəbul olunması təqdirində bu problem həlli yolunu tapa bilər. Lakin əgər kredit götürən şəxs məbləği vaxtında geri qaytara bilməzsə, o zaman torpağı təminata götürən bank 2 il ərzində torpaq sahəsini başqa bir şəxsə satma məsuliyyətini öz üzərinə götürür. Bank sektoru isə bu müddəanın çıxarılmasını tələb edir. Maliyyə sektoru üçün bəhsi keçən torpağa sahib olmaq onsuz da yük təşkil edir. Çünki kredit verərkən bəhsi keçən əmlak ehtiyata götürülür. İkinci məsələ də odur ki, ehtiyata götürülmüş torpaqdan bank sektoru onsuz da istifadə edə bilmir. Məhz bu səbəbdən torpağın satılması ilə bağlı verilən 2 illik müddət məncə yersizdir. Qanun layihə torpağa sahib olan və torpaqdan istifadə etməyən xarici ölkə vətəndaşlarına sanksiyaların tətbiqini də nəzərdə tutur. Bu müddəa Gürcüstan vətəndaşlarına şamil olunmur. Bəhsi keçən müddəa diskriminasiya yanaşmalarını bərabərində gətirdi. Otar Daneliya isə qeyd edir ki, Gürcüstanda Gürcüstan vətəndaşlarının maraqlarına üstünlük verilməlidir. Bir sıra müddəalar Gürcüstan və xarici ölkə vətəndaşları arasında ayrı seçkilik salır. Məsələn, xarici ölkə vətəndaşlarının torpağa əkib becərmələrinə dair öhdəlik təyin edilir və əgər bu öhdəliyi yerinə yetirməzlərsə, bu insanlara qarşı sanksiyalar tətbiq olunur. Lakin bu öhdəlik Gürcüstan vətəndaşlarına şamil olunmur. Gürcüstan vətəndaşları bizim üçün əsas dəyər təşkil edir və müvafiq olaraq onların vəziyyəti digərlərindən fərqli olmalıdır. Bizim hökumət və partiya bunun üçün hər şey edir və gələcəkdə də bu belə davam edəcək. Varislik məsələsi yenə də aktuallığını qoruyub saxlayır. Məsələn, keçmiş Gürcüstan vətəndaşları torpağı əmlaklarına qata bilərlərmi? Vətəndaşlığını dəyişmiş Gürcüstan vətəndaşlarından hazırda söhbət gedir. Xatırladaq ki, bizim milyondan artıq mühacirimiz var. Aydındır ki, bu insanlar varislik yolu ilə valideynlərindən, nənə və babalarından qalan torpaq sahələrini əmlaklarına qatırlar. Yeni konstitusiyaya əsasən bir tək Gürcüstan vətəndaşları kənd təsərrüfatı təyinatlı torpaqları satın ala biləcəklər. Qanunda bəzi istisnalara yol veriləcək. Məsələn, hökumət xarici şirkətin torpağa sahib olması hüququna investisiya planı əsasında qərar verəcək. Əgər şirkət öhdəliyi yerinə yetirməzsə, torpaq başqasına satılacaq.